Paşinyanın açıqlamaları bir daha göstərir ki, rəsmi İrəvanın Azərbaycanla sülh müqaviləsini imzalamaq, Azərbaycana qarşı ərazi iddiasına son vermək niyyəti yoxdur. Qərb Azərbaycan icmasının yaydığı bəyanatda belə deyilir. Qeyd olunur ki, hər dəfə beynəlxalq mexanizm kimi utopik fikirləri təkrar etməklə Ermənistanın baş naziri faktiki olaraq Azərbaycana şərt qoyur. Təəssüf ki, Paşinyan sülh müqaviləsini imzalamaqla yanaşı bölgədə vəziyyəti daha da kəskinləşdirir. Baş nazir bu günlərdə Qondarma qurumu müstəqilliyinin il dönümünə dair müraciəti ilə danışıqlar prosesini məhv edib. Ermənistan öz ordusunun qalıqlarını tam olaraq Azərbaycanın suveren ərazilərindən çıxarmalı, Azərbaycanın daxili işlərinə kobud müdaxilədən əl çəkməli və Qarabağda yaşayan erməni sakinlərə diyalog təklifi ünvanlayan Azərbaycandan ibrət götürərək bizim öz dədə-baba yurtlarımıza qayıdışımızla bağlı Qərbi Azərbaycan icması ilə təmaslara başlamalıdır deyə bəyanatda qeyd edilir.